Bakıda dünən axşam saatlarında evinin qarşısında güllələnən Allahverdı Mirzayevi qətli etdirməkdə şübhəli bilinən şəxs tutulub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, dekabrın 10-u saat 21-rədlərində əvvəllər məhkum olunmuş Allahverdı Mirzayevin udlu silahla qətli etrilmiş məyidi yaşadığı evin həyətində tapılıb. Suraxan rayon polisidə rəis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində Allah verdiyimiz Ərziyə qətli yetirməkdə şübhəli bilinən qayını Tariel Qurbanov olması müəyyən edilib və o isti izlərdə dularaq istintaqa təhvil verilib. Qətlin ailə münacaşəsi zəmnində baş verdiyi qeyd olunur. Aydan Mirzeyevin əvvəllər Cinayət Məcəlləsinin 211-ci xulqanlıq maddəsi ilə məhkum olunduğu bildirilir.